Haber verdiğimiz kimi Azerbaycan'da ilk teatr forumu keçirilir ve hazırda forumun birinci panelin müzakereleri bitip geride kaldı ve forumda müzakereler giderken Azerbaycan teatrının neyinki uğurlarından hem de problemlerinden söz açıldı. Burada hem dramaturgiya tarafından problemlere toxunuldu, hem rejissor baxımından qeyd edim ki forumda Azerbaycan'ın bir çox teatrlarının demek olar ki bütün teatrlarının hem direktorları hem de rejissorları, aktörleri iştirak edirdi ve hazırda bizimle yazıcı, dramaturg, emektar, incesanet xadimi Ali Emirli hem söhbət olacak ve ile Ali Emirli ile birinci panelde seslenen teatrla bağlı problemlerden söz açacağız. Hoş gördük Ali müəllim. Çıxışçılardan idiniz. Siz de birinci paneldə müzakirə olan mövzularda birbaşa ilə siz de həm iştirakçısıydınız, həm də dinləyici. Aslında siz de iştirak edirdiniz. Gördünüz ki, paneldə olan müxtəlif məqamlar vardı. Ama birinci növbədə mənim üçün maraqlı olan dramaturgiya ilə bağlıydı. Yəni dramaturgiya, müasir dramaturgiyamızın inkişaf meyilləri. Ve bu barədə mən öz fikirlərimi dedim. Mənim üçün ən çox vacib olan yeni bir nəfəsin gəlməsidir. Yəni teatr dramaturgiya. Yəni bizim nəsil artıq öz işini görübdü, görməkdə də davam edir. Ama bununla belə təbii ki yeni söz, təzə söz lazımdır ve təzə nəfəs lazım, yeni alternativ dramaturgiyanın yeni formaları lazımdır ki, ben bu günləri məhz o yeni bir formadan, dokumental teatr adlanan bir formadan danışdım ki, burada daha çox sənədlərə əsaslanır bu dramaturgiya. Daha çox olmuş hadisələrə, real şəxsiyyətlərə və real şəxsiyyətlərin hətta elədiklərinə müəllifin minimal dərəcədə müdaxiləsi. Yəni biz olan hadisələri, biz de bilirik ki, tariximizdə o qədər məsələlər var, problemlər var, hadisələr var ki, onların məhz sənədli formada teatra gəlməsi həm bu bir yenilik olar bizim teatr üçün, eyni zamanda tamaşaçılarda böyük maraq oyada bilər. Məsələn, Cümhuriyyətlə bağlı o kadar hadiseler var ki, o hadiselerin mən hətta deyirəm ki, stenogrammasını səhniyə gətirmək olar ki, o dərəcədə maraqlıdır ki, Azərbaycan sözünün ölkəyə Azərbaycan adının verilməsi bizim Şimali Azərbaycanda, bizim Azərbaycanda o dövrdə, Cumhuriyet dövründə nə qədər mübarizələrə səbəb olub ki, bu məsələ məni bu saat çox maraqlandırır. Bundan əlavə elə məqamlar var ki, müasir həyatımızda da ailə dramları var, həyat hadisələri var ki, onların olduğu kimi səhniyə gətirilməsi vacibdir. Müharibəmizlə bağlı, həyatımızla bağlı, bax ona görə mən hesab edirəm ki, məhz gənc dramaturqlar, yeni qüvvə ilə yaradıcılığa gələnlər bu dramaturgiyanın bu növünə diqqət yetirsinlər. Ümumiyyətlə orada müxtəlif teatr şünaslar, mənim dostlarım, rejissorlar çıxış elədilər və onlar da hər kəs öz mövqeyindən Azərbaycan teatrının bugünkü problemlerini kaldırdılar ve bu problemleri demelisən, kaldırmalısan, açıklamalısan ki onun müalicəsini tapasan ve onun inkişaf yollarını tapasan. Hesab edirəm ki, çok lazımlı bir forumdur, lazımlı bir yığıncaqdır ve bu yığıncaqda da hem de bütün teatrın, ölkə teatrının bütün esas sənətkarların bir yere toplanması büyük hadisədir. Çok sağ olun, teşekkür ederim ve size forumun geçişatında uğurlar arzu ederim. Bir daha qeyd edim ki, ilk teatr forumunun birinci gününün birinci panel müzakirələri artıq yekunlaşdı və nahar fasiləsindən sonra forum öz işinə davam edəcək. İkinci panel müzakirə Milli Teatrda müəssir rejissor və aktor sənəti yenilənmə prosesində sistemli yanaşma adı altında keçiriləcəkdir. Sizi forumun gedişatına tanış etməyə davam edəcəyik. Allah.